Mezarlıqda Məmməd Əli kişini tanıdıq. Allah ona qəni qəni rəhmət eləsin. Doğrudan bütün Tovuz xalqı sənlə fəxr eləməlidir. Ki sən ki belə, yox, sən ki belə şəhidlərimi tanıdırsan. Bax, xatirələrin həmişə bax belə yad edirsən. Onlar haqqında o qədər gözəl danışırsan, insan saatlarla istəyir ki, sənə deyansı qulaq asın. Əziz İzləyicilər, hal-hazırda Tovuzun qəhrəman kəndlərindən olan Ağlam kəndindəyik. Tovuza gələn şəhidimiz Süphan Abdurrəhmanovun ata-anası da, Mehriban ana da, Mahir ata da şəhidlərimizin ziyarətinə çıxıblar bugün. Qəhrəman Ağlam kəndinə gəliblər. Allah cümlə şəhidlərimizin məkanını cənnət etsin, ruhunu şad etsin inşallah.